Yeni dövlət peşə təhsil mərkəzləri yaradılıb. Axıstafa peşə məktəbi, Vüqar İdrisoğlu Süleymanov adına Qazax peşə liseyi və Tovuz peşə liseyi birləşdirilib və onların bazasında Tovuz dövlət peşə təhsil mərkəzi yaradılıb. Yeni yaradılan mərkəzdə isə artıq tədrisin keyfiyyəti özünü göstərib. Şagirdlər burada peşəkar müəllimlər tərəfindən öz ixtisaslarına uyğun olaraq yüksək səviyyədə tədrisin keçirildiyini və öz ixtisaslarını yələndiklərini deyiblər. Tovuz peşə liseyində bizə pedaqoji kollektiv tərəfindən çox mükəmməl dərslərimiz keçirilir. Nəinki biz özümüzü Tovuz peşə liseyində biz özümüzü yüksək səviyyəli universitetlərdə hesab edirik. Tovuz Peşə Liseyinin direktoru, Aqrar Elmlər üzrə fəlsəfə doktoru, dosent Tanrıverdi Tanrıverdiyev təhsil mərkəzinin yaranmasını ölkə rəhbərliyinin peşə təhsil sisteminə göstərdiyi diqqət və qayğının bariz nümunəsi kimi qiymətləndirib. Peşə təhsili sistemində hər bir zonanın tipik iqlim torpaq şəraitinə uyğun ixtisasların seçilməsi, istiqamətlər üzrə ixtisaslarda bazaların yaradılması və orada yüksək səviyyədə mühəndis-pedagoji heyət tərəfindən təhsilin davam etdirilməsi prosesi əsas gündəmdə olan məsələlərdən biridir. Tovuz Peşə Liseyində bölgədə kənd təsərrüfatı fəaliyyətinə uyğun olaraq liseyə yeni ixtisasların verildiyini, hazırda liseyin ərazisinin ətrafının daş hasar ilə bağlanaraq baramaçılığın inkişafı məqsədi ilə 1050 ədəd tut tincinin meyvə tərəvəzçilik ixtisasına uyğun olaraq yüzlərlə meyvə ağaclarının əkildiyini, arıçılıq ixtisasına uyğun olaraq arı ailələrinin saxlandığını, peşəkar xalça ustaları tərəfindən tələbələrə xalçaçılıq ixtisasının öyrədildiyini bildirib. Qeyd edək ki, peşə təhsilinin 3 səviyyəsi, ilk peşə, texniki peşə və yüksək peşə təhsili müəyyən edilib. Peşə təhsil sistemində təhsil alanlar tələbə statusu əldə edib. Ümumi təhsil müəssisələrinə ilk peşə təhsili səviyyəsi üzrə təmayüllü siniflər yaratmaq hüququ verilib. Yüksək peşə təhsili alanlara subbakalavr peşə ixtisas dərəcəsi verilib. Tələbələrə istehsalat təlimi və təcrübəsi keçirdikləri zaman iş yerində təcrübə müqaviləsi bağlamaq imkanı verilib və onlara minimum aylıq əmək haqqından az olmamaq şərti ilə əmək haqqının ödənilməsi təsbit edilib. Sosial müdafiəyə xüsusi ehtiyacı olan şəxslər üçün güzəştlər müəyyən edilib. Bu qərarla yaradılan dövlət peşə təhsil mərkəzlərinin maliyyələşdirilməsi, dövlət büdcəsinin mərkəzləşdirilmiş xərclərinin təhsil bölməsində Təhsil Nazirliyi üçün nəzərdə tutulmuş vəsait hesabına həyata keçiriləcək. Elvin Qudrətov, Kamran Əskiparalı, Rüfət Tağıyev, Dünya TV.